Prezident yanında Dövlət İdarəçilik Akademiyasında Qərbi Azərbaycan irsinin tanıdılmasında Ulu Öndər Heydər Əliyevin rolu mövzusunda millət vəkillərinin, tarixçilərin və beyin mərkəzlərinin iştirakı ilə elmi praktiki konferans keçirilib. Konferans iki panel müzakirəsindən ibarət olub. İlk paneldə Qərbi Azərbaycan irsinin tanıdılması çıxışlar edilib. İkinci paneldə isə Qərbi Azərbaycana qayıdış, Zəngəzur dəhlizi, strateji hədəflər nəzərdə Ulu Öndər Heydər Əliyevin rolu və Prezident İlham Əliyevin tarixi hədəfləri mövzularında çıxışlar edilib. İkinci paneldə isə Qərbi Azərbaycana qayıdış, Zəngəzur dəhlizi, strateji hədəflər nədən ibarət olmalıdır mövzusunda müzakirələr aparılıb. Həm millət vəkillərinin, həm ekspertlərin, həm tarixçilərin iştirakı ilə keçirilən bu görüşlərin məqsədi əlbəttə ki, Prezident İlham Əliyevin Azərbaycan cəmiyyəti qarşısına qoyduğu Qərbi Azərbaycan həqiqətləri ilə bağlı yol xəritəsinə müvafiq olaraq tədbirlərin keçirilməsi və bu tədbirlərin sonu kimi əlbəttə ki, bu mövzuda daxili və xarici auditoriyada daha sistemli şəkildə artıq informasiya ilə çıxış etməkdən ibarətdir. Əlbəttə ki, hər kəsə məlumdur ki, azərbaycanlılar 20-ci əsrdə və biz bu həqiqətlərin dünya yayılmasında bundan sonra qarşı əsas hədəf qoyuruq ki, bir neçə dəfə öz doğma torpaqlarından dərgin salınmışlar, onlara qarşı etnik təmizləmə və deportasiya aparılmışdı və biz bu həqiqətlərin dünya yayılmasında bundan sonra qarşı əsas hədəf qoyuruq ki, əsas aktorlardan biri kimi iştirak edəcək və mövzu ilə bağlı onu da həm də qeyd etmək olar ki, ermənilərin hal-hazırda Qarabağa qarşı iddiaları davam etdiyi bir dövrdə, ermənilərin hələ də Azərbaycanla sülh müqaviləsi imzalamadığı və Zəngəzur dərzini açmadığı bir dövrdə əlbəttə ki, bu mövzular aktuallıq təşkil edir və Azərbaycan torpaqları sülh yolu ilə qayıtmalıdır Azərbaycanlıların yanına, Azərbaycanlıların əlinə və Azərbaycanlılar eyni zamanda bugün Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikası vasitəsilə də biz yəqin ki, Zəngəzur yolu ilə gediş-gəliş